Xoş gördük hər biriniz, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir və bu dəfə də sizin diqqətinizə çox maraqlı məlumatları çatdıracaq. Son bir neçə gündür ki, Əli Kərimli başda olmaqla Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura, eləcə də onların ruhbarları olan Azərbaycan Saatı, Osman Qızı TV, Azad Söz, Meydan Televiziyası və digər YouTube kanalları Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Milli Şuranın timsalında bir qəhrəman obrazını formalaşdırması ilə məşğuldular. Bu işdə əlbəttə ki, hər zaman olduğu kimi Əli Kərimli və Cəmil Həsənli xüsusi canfəşanlıq edirlər. Özlərinə əl qatıblar, aktyorluq edirlər, vaşivəlliyi salıblar. Hətta artistlikləri o səviyyə qədər gəlib çatıb ki, indi də iddia edirlər ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Milli Şuraya qarşı hakimiyyət tərəfindən cinayət təxribatlarının həyata keçirilməsi planlaşdırılır. Və bunu kimin üzərindən edirlər? Tofiq Yaqublunun və Rüfət Səfərovun üzərindən. Öncə onu sizin üçün xatırladım ki, Tofiq Yaqublu və Rüfət Səfərov 19 oktyabr qanunsuz aksiyasında iştirakçılarına görə həbs olunmuşdular. Və onlar təxminən bir neçə gün öncə azadlığa çıxıblar. Onların hər birinin də siyasi ambisiyası, maraqları var. Tofiq Yaqublu müsavat başqanı olmaq istəyirdi. Lakin Əli Kərimli onu müsavat başqanı seçdirə bilmədi. İndi isə onun iştahası daha böyükdür. Milli Şuranın sədri olmaq istəyir. Və görünür ki, Əli Kərimli onu yalan məlumatlar yaymaqla, çıxıb canlı efirdə Azərbaycan hakimiyyətinə iftira atmaqla, güya ona işgəncələr verildiyini söyləməklə və ən əsası Əli Kərimliyə qarşı hansısa təxribat planının hazırladığını danışmaqla Milli Şuranın sədri seçiləcəyinə söz verir. Və təsadüf də deyir ki, Amerika Birləşmiş Ştatlarına köçmüş Cəmil Həsənli artıq Tofiq Yaqublunun Milli Şuranın sədirliyinə layiqli namizəd olduğunu elan edib. Bax, senari bundan ibarətdir. Rüfət Səfərov isə Əli Kərimlinin sifarişi ilə danışır. O da Tofiq Yaqublu kimi Milli Şura və yaxud da müsavatda rəhbər vəzifə tutmaq üçün deyil, məhz Avropa ölkələrinin birində siyasi sığınacaq əldə etmək üçün canfəşanlıq edir. Beləliklə də hər ikisi sosial şəbəkələr üzərindən yalanlar yazır və ən əsası Əli Kərimlinin qəhrəman obrazının formalaşdırılması üçün sifariş yerinə yetirirlər. Bəs bütün bunların səbəbləri nədir? Bax, bu səbəblərin araşdırılması ilə məşğul olduq və sizin diqqətinizə bəzi məqamları təbii ki, çatdırmağı özümə borc bilirəm. Əslində, söhbət hansı təxribatdan gedir? Birincisi, Əli Kərimli özü də yaxşı bilir ki, Azərbaycan hakimiyyəti tərəfindən nəinki Əli Kərimliyə, ümumiyyətlə, bütün müxalifət düşərgəsinə qarşı heç bir təxribat planı ola bilməz. Lakin, hər kəs yaxşı bilir ki, Azərbaycan ictimaiyyəti də, sosial şəbəkə iştirakçıları da, media nümayəndələri də yaxşı bilirlər ki, noyabr ayının ikisində keçirilməsi planlaşdırılan miting öncəsi Əli Kərimlinin tərəfdarları polislərə qarşı cinayət təxribatlarının həyata keçirilməsini təklif edirdilər. Hər kəs xatırlayır ki, Əli Kərimli noyabr ayının ikisinə qədər olan müddət ərzində çıxdığı canlı efirlərin hər birində cəbhə trolları İnsanları mitinqə gələrkən bıçaqla, çəngəllə, atvoka ilə, lom ilə, taxta ilə, hətta molotov kokteyllərlə silahlanmağı təklif edirdilər. Onlar noyabr ayının ikisində polis qətliamının həyata keçiriləcəyi ilə bağlı təbliğat da işə də aparırdılar. Bütün bunlar hamısı reallıq idi. Əli Kərimli bunu heç bir zaman təksib edə bilməz. Lakin nə baş verdi sonradan? Əli Kərimli özü də anladı ki, onun tərəfdarlarının həyata keçirdiyi bu təxribat xarakterli təbliğat işləri onun siyasi karyerasına bir dəfəlik son qoya bilər. Bununla da onun Amerika Birləşmiş Ştatlarında yaşayan oğlu, Böyük Britaniyada təhsil alan qızı, Londonda bahalı həyat yaşayan ailə üzvlərinin pulsuz qalmasına səbəb ola bilərdi. Ona görə də Əli Kərimli Cəmil Həsənlini məcbur etdi ki, mitingi təxirə salsınlar. Və məhz həmin hadisədən sonra, eləcə də son 2 ay müddətində, sentyabr və oktyabr ayları ərzində baş verən hadisələr, üzə çıxan faktlar Əli Kərimlinin nüfuzunu, siyasi imicini dabandan aşağı səviyyəyə salmışdır. Nəzərə alın ki,
sentyabr və oktyabr ayları ərzində nəinki Əli Kərimlinin, ümumilikdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Milli Şuranın imicinə böyük zərbə vuran faktlar üzə çıxdı. Birincisi, sentyabr ayı ərzində Əli Kərimlinin troll dəstəsi saxlaması ilə bağlı faktlar üzə çıxdı. Rəşid Turalovun səs yazısı, onun adınca Dilara Miriyevanın səs yazısı, eyni zamanda Əli Kərimlinin mühafizəçisi olan Ruslan Əmirovun xalqa nifrət aşılayan səs yazısının üzə çıxması, bunun ardınca Əli Kərimlinin sürücüsünün narkotiklə həbs olunması, eyni zamanda Ənnağı Hacıbəylinin cəbhə trollarının təhqirinə məruz qaldığı üçün Əli Kərimlinin yanından uzaqlaşdığını bildirməsi, Əli Kərimlinin sabiq müavini olan Fuad Qəhrəmanlının həyat yoldaşına və qızına qarşı həyata keçirdiyi zorbalıqların üzə çıxması, bu zorakılıqlarda isə Əli Kərimlinin də əlinin olmasının bəlli olması, Müsavat Partiyası daxilində Tofiq Yaqublu üzərindən saray çevrilişinin edilməsinə cəhdlərin göstərilməsinin də üzə çıxması Əli Kərimliyə çox böyük zərbələr vurmuşdu. Bəlkə də elə bunun nəticəsi idi ki, Əli Kərimli sentyabr ayının 28-də onlar üçün təklif olan Lökbatandakı meydanda miting keçirməkdən imtina etməyə əsas yaratdı. Bunun ardınca isə Əli Kərimli daha da rüsvay oldu. Oktyabr ayının 8-də 50 nəfərlə piket keçirmək istəyən Əli Kərimli bunu da bacarmadı. Bir daha bütün Azərbaycan ictimaiyyəti gördü ki, Əli Kərimli heç 50 nəfərli piketi belə idarə etmək iqtidarında olan birisi deyil. Əli Kərimlinin Paşinyanı tərifləmək, Ermənistanı Azərbaycan üçün nümunə göstərmək planları da iflasa uğradı. Prezident İlham Əliyevin ardıcıl olaraq Valdai Beynəlxalq Konferansında, eləcə də Qırğızıstanda keçirilən yüksək səviyyəli tədbirdə Paşinyanı ifşa etməsi, Ermənistanın faşist siyasətini bir daha faktlarla sübuta yetirməsi Əli Kərimli kimilərin Paşinyanın təbliğinə hesablanmış təbliğatını da ifşa etdi, onu iflasa uğratdı. Bütün bunlarla yanaşı, oktyabr ayının 19-da keçirilmiş qanunsuz aksiyada Əli Kərimlinin öz başını bilərəkdən avtobusun tutacağına vurub partlatması, sonradan Osman Qızı televiziyasına çıxıb 7 dəqiqə ərzində 2 dəfə yalan danışması, 19 oktyabr aksiyasının müsavatla birgə keçirilməsi təklifinə əlinin arxası da yox deməsi, faktlarının üzə çıxması da Əli Kərimlini bir daha ifşa etdi. Onun ən çox çalışdığı məsələlərdən biri də Oktay Güləliyev məsələsi ətrafında siyasi spekulyasiya etmək cəhdləri idi ki, bu da təbii ki, baş tutmadı. Heydər Əliyev fondu faktının üzə çıxmasından sonra Əli Kərimli bir daha gözdən düşdü və onun bütün cəhdləri iflasa uğradı. Mühacir alveri ilə bağlı faktların üzə çıxması isə Əli Kərimlinin demək olar ki, tabutunun son mismarı oldu. Və bununla da bəlli oldu ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının keçirməyə cəhd göstərdiyi mitinglər, aksiyalar, piketlərin hər biri məhz siyasi mühacir alveri üçün hesablanmış addımlar idi. Və bu mitinglərin, bu aksiyaların, bu piketlərin heç biri deyildiyi kimi Azərbaycan xalqının maraqlarına xidmət etmirmiş. Və əlbəttə ki, Əli Kərimlinin Azərbaycan Xalq Cəbhəsi Partiyasının Milli Şuranın və bütövlükdə radikal müxalifət düşərgəsinə daxil olanların ifşasının birbaşa cənab Prezident İlham Əliyev tərəfindən həyata keçirilməsi isə onları demək olar ki, cəmiyyətin gözündən bir dəfəlik saldı. Və bugün artıq vəziyyət o həddə çatıb ki, Azərbaycan ictimaiyyəti daxilində Əli Kərimlinin nüfuzu demək olar ki, yoxdur. Bunu sübut edən faktlardan biri isə son bir neçə həftə ərzində canlı yayınlarda çıxışı zamanı Əli Kərimliyə baxanların sayının 1000-2000 nəfərdən artıq olmamasıdır. Gültəkin Hacıbəylinin sürücüsünün mitingə pulla adam gətirməsini, Gültəkin Hacıbəylinin Avropa İttifaqının, eləcə də Amerika Birləşmiş Ştatlarının səfirliklərinə şikayət etməsinin də üzə çıxması bir daha Azərbaycan ictimaiyyəti üçün Əli Kərimlinin Azərbaycan Xalq Cəbhəsi Partiyasının Milli Şuranın əsl mahiyyətini üzə çıxarmış oldu. Ona görə də son günlər ərzində deyilən həmin qurumlara və şəxslərə qarşı ictimai inam və etibar sıfırdan da aşağı vəziyyətə düşür.
Buna görə də Əli Kərimli ciddi cəhdlə çalışır ki, vəziyyəti normallaşdırsın. Ən azından ətrafında olan 5-10 nəfərin qaçmasının qarşısını alsın. Bunun üçün isə əlbəttə ki, Əli Kərimli özü haqqında, təşkilatı haqqında, mif yaratmaq haqqında düşünür. Bu mifi isə əlbəttə ki, güya hakimiyyətlə qarşı durmaya gedərək formalaşdırmaq niyyətindədir. Lakin özü də yaxşı bilir ki, artıq gecdir. Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi Partiyasının adı gələndə insanlar qorxulu bir məfhumla qarşılaşırlar. Artıq gənclər arasında Əli Kərimli kateqoriyası təhqirlə, söyüşlə sinonimlik təşkil edir. Ona görə də bundan sonra inanmıram ki, kimsə Əli Kərimlinin çağırışına səs versin, onun mitinglərində iştirak etsin. İştirak edən olar bəlkə də yalnız siyasi mühacir olaraq ölkədən qaçmaq istəyənlər və Gültəkin Hacıbəylinin payladığı 20 manatı almaq istəyənlər. Əli Kərimli də daxil olmaqla bütün müxalifət düşərgəsi. Biz də dünya ictimaiyyəti bir daha gördü ki, xalqın inandığı, etibar etdiyi ünvan məhz Prezident İlham Əliyevdir. Prezident İlham Əliyevin bu yaxınlarda 28 man metrosu stansiyası ərazisində sakinlərlə görüşü və həmən görüşdə Prezidentlə şəkil çəkdirmək istəyən onlarla insanın göstərdiyi münasibət bir daha isbatladı ki, xalqın sevimlisi Prezident İlham Əliyevdir. Allah sizə can sağlığı versin. Mən fəxr edirəm ki, sizin kimi belə prezidentimiz var. And olsun Allaha. Hər özünə prezidentə qaçıyam. Salam. Salam. Allah sizin şəhəri çəkir. Mən özünə prezidentə qaçıyam. Xalqın ignor etdiyi şəxs isə Əli Kərimlidir. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmasa kim onun başına olur? Elə İlham Əliyev yaxşı.